ben şahit anasıyım. Tanrı Evrami de 2 metre, Daşkesen rayonunda yer yoktu mu? Şans devleti gelin benim plakatımı dağıdır. Sizden xahiş edirəm gelip buna bakasınız. Dağların ətirli çiçəklərinin təravətini özündə cəmləyən təbii arbalını sizə təklif edirik. Təbiətin insanlara bəxş etdiyi bu möcüzəvi məhsulu əldə etmək üçün ekranda gördüyünüz nömrə ilə əlaqə saxlamağınız kifayətdir.